Tam dolu vəziyyətdə, əmlak sahibi çox təcili şəkildə xaricə köçdüyünə görə Xırdalan şəhərinin tam mərkəzində yerləşən Alyans MTK-da tam yaşayışlı bir binada, hündür mərtəbəli binanın 4-cü mərtəbəsində, orta blokda, orta mərtəbədə ideal bir mənzil təqdim edirəm sizlərə. Bir daha açıqlayıram. Əmlak sahibi evdən heç bir əşyasını götürməyəcək. İstər elektronikası, istər mebelləri tam dolu şəkildə 80 kvadrat metr ibarət olan qanuni 2 otaqlı, geniş həcmli, gözəl bir bina evin satışa çıxardıb. Qiymətini sizlərə açıqlayacağım videonun sonunda. Təqdimat elədim sizlərə gözəl geniş mətbəxtimizdən. Evimizin giriş qapısı buradır. Giriş qapı dəyişilib, seyf qapı ilə əvəz olunub. Ümumi sanuzellərimiz ayrı-ayrılıqdadır. Solda biridir, bir də o hissədə. Gəlin sizə təqdim edeyim. Bura ayaq yolusudur. Baxın, belə bir ayaq yolumuz var. İstimə sistemi kombidir. Tam yaşayışlı bir binada. Parkla arası cəmi 2-3 dəqiqəlıq piyada. Yaxınlığında 1 sayılı, 2 nömrəli, 3 nömrəli bütün məktəblər tam yaxın bir ərazidə yerləşir. Burada da geniş ölçüsü olan hamamımızdır. Tam ideal vəziyyətdə. Yəni alıb 1 qəpik xərcləmədən köçüb yaşaya bilərsən. İstəsən kirayə də verə bilərsən. 500 manat da bu ərazilərdə belə evlərin kirayəsidir. Yataq otağımızda kifayət qədər ölçüsü böyükdür. Gəlin sizə elə qiyməti burada açıqlayım. 116.500 manatdır. 80 kvadrat metr. Tam dolu, heç bir əşyası götürülmür. Təzə açılan KFC ilə üzbəüz yaşayış kompleksi. Tam yaşayışlı və tam ideal bir mənzildir. Dəyərli dostlar, satışda mülkləriniz varsa bizə müraciət eləyin. Tez zamanda satılmasında sizlərə köməklik göstərək. Keçirik indi isə böyük olan qonaq otağımıza. Qanuni 2 otaqdan ibarətdir, dəyərli izləyicilər. Burada geniş ölçüsü olan, böyük həcmi olan gözəl bir yataq otağıdır. Çox əla təmir olunub. Yataq deyirəm, üzrlü sayın, qonaq otağımızı çox gözəl təmir olunub. Tam yaşayışlı bir mənzildir. Evdə gördüyünüz bütün avadanlıqlar, nə varsa hamısı evin içərisində qalır. Heç bir əşya götürülmür. Çünki əmlak sahibi təcili olaraq köçür, gedir. Ona görə. Bura eyvan hissəmizi gəlin birinci təqdim edeyim. Görürsünüz, eyvan hissədir. Bunu açaq. Baxın, eyvanımız da kifayət qədər böyükdür, gözəl panoraması var. Eyvanda qaz-şotçikidir, əlavə şkaflar yığılıb. Baxın, belə bir şeydir. Tam olaraq Heydər Əliyev adına parkın kənarında yerləşir. Baxın, Heydər Əliyev parkı tam işıq yanan ərazidədir. Diqqətinizə görə, vaxtınıza ayırdığınıza görə təşəkkür edirəm.